Təğabun suresi Mədinədə nazil bolğan. Cəmi 18 ayət. Nəhayət şəfqətlik və mehriban Allah'ın ismi bilan başlayman. Asmanlardakı və zimindəki nərsələr Allahqa təsbih eytidir. Padişahlıq Allahqa mənsubdur. Cimi həmd sana Allahqa xasdır. Allah hər nərsəyə qadirdir. Allah sizlərni xalq etdi. Aranglarda möminlər mü var, kafirlər mü var? Allah sizlərinin qılıbatqan işinlarını görüb turğucudur. Allah asmanlarını və ziminni haq yaratdı. Sizlərni surətə kirgizdi. Surətinlarni chiroyli qildi. Oxiri qaytadigan joy uning dargohidir. Allah asmanlardaki və zimindəki nərsələrni bilib turdu. Allah niyetleringlardan, əməlləringlardan yuşurğanlarını və aşkarlığanlarını bilib turdu. Allah dillardaki sırlarını bilgücüdür. Sizlərə ilgiri kafir bulup əməllərinin vabalını tediğanlarının xəvri gəlmədimi? Ular ahirette qattiq azabqa duçar boludu. Bu şunun üçündür ki, ularga peygamberleri roşan möcüzlər bilan kelgan idi. Ular insan bizni hidayet kılalamdı dedi. Peygamberini inkar kıldı. İmandan yüz örüdü. Allah ularının imanıga muhtaç emasdır. Allah məxluqatdan bihacetdir, mədihəgə layiqdir. Kafirlar hergiz tirildirilməyməz deb guman qilishdi. Aytqin ki, hergiz undaq emas. Perverdigarım bilan qasam ki, sizlar çoqum tirildirilsizlar. Andın sizlərə qılmışınlardan xəbər berildi. Bu Allahqa asandır. Allahqa, Allah'ın peyğəmbərigə və biz nazil qılğan nurğa, yəni Qur'anğa iman eytinlar. Allah qılıvatqan işinlardan tuluq xəbərdardır. O gündə Allah sizlərni qiyamət üçün toplaydı. O ziyan tartıdığan gündür. Yani o günde imanını terk etkenliki bilen kafirnin ziyan tartqanlıqı, yaxşı əməllərini diyendek qılalmığanlıqı bilen müminin ziyan tartqanlıqı aşkarı buludu. Kim ki Allah'a iman eytib yaxşı iş qılıdiken, Allah onun yaman işlerini yok çıqırdı. Onu astıdan östənlər eqib turduğan cennetlerge kirgizidu. Ular o cennetlerde məngü qalıdı. Bu katta muvaffaqiyatdir. Allah'ın birlikini ve kudretini inkar kılganlar, ayetlerimizni yalğanğı çıkarganlar, ehli dozaq bulup, ular dozaqda məngü qalıdı. O, nemi degen yaman joy. Kişiga yetken her qandaq musibet faqat Allah'ın izni, yani qazası bilanla yetidi. Kim ki Allah'a, yani her qandaq musibet Allah'ın qazası bilan yetidi degan sözge işinidiken, Allah onun qalbini savrga yetaklaydi. Allah her narsani bilguchidir. Allah'a itoat qilinglar, payg'ambarga itoat qilinglar. Agar payg'ambarning da'vatidan yuz o'rsanglar, payg'ambarga ziyon yo'q, o'zinglarga ziyon. Payg'ambarimizning vazifasi faqat da'vatni ro'shan tabliq qilishdir. Allah'tan başqa hiç ma'bud barhaq yo'qdir. Mo'minlar Allah'a tavakkul qilsin. Ey möminlər, sizlərinin ayollaringlardan, balalaringlardan sizlərə düşmən bulduğanları mı var? Ulardan ehtiyat qılınlar. Əgər ularını əpu qılsanlar, keçirsanglar, məğfirət qılsanlar, Allah sizlərini mü məğfirət qılıdı. Allah həqiqətən nəhayətdə məğfirət qılğucudur, nəhayətdə mehribandır. Sizlərinin mallarınlar, balalaringlar sizlərə Allah tərəfindən bir türlük sınaqdır. Allah'ın dərgahida qatlı savab var. Taqıtınlarının yetişicə Allah'a təqvadarlıq qılınlar, vəznini anlanlar. Əmrigə itaat qılınlar. Allah'ın yolunda mallarınlarını sərf qılınlar. Bu, özünlər üçün faydalıqdır. Kim ki nefsinin bexilliqidan saqlanadigan, o maqsadiga erishguchidir. Allah'a qarzi hasana bersanglar, yani memnuniyet bilan pul, mal sarf qilsanglar, Allah sizlarga uni assilab beradi.
Sizlarga mag'firat qiladi. Allah az yaxshilikqa ko'p savob berguchidir, alimdir. Ya'ni bandalarni azoblashga aldirab ketmaydi. Allah g'ayibni va oshkorni bilguchidir. G'olibdir, hikmat bilan ish qilg'uchidir.